Hal-hazırda ölkədə 300-dən artıq siyasi məhbus var. Həm dini, həm belə ilkin kimi ictimai fəallar var, məhbuslar. Mən də çox istərdim ki, bu gələn ölkələrin nümayəndələrimi, böyüklərimi bir nəzər yetirsinlər, bir maraqlansınlar da ən azından. Mən də Allahın ədalətinə güvənirəm. Daha nə dövlətin hakimlərinə, nə də məmurlarına güvənmirəm. Bir tək Allahın ədalətinə güvənirəm. 6 mart 2024-cü il tarixində Toplum TV-nin ofisinə basqından sonra həbs edilənlər arasında İlkin Əmrahov da olub. Anası Xəyali Əmrahovanın sözlərinə görə övladı 6-7 nəfər qaramaskalı şəxs tərəfindən evə gətirilib, sobanın arxasından ona aid olduğu iddia edilən pul vəsait aşkarlanıb. Xəyali Əmrahova bildirir ki, tələbə təqaüdünü belə ailəsinə xərcləyən övladının belə pul vəsaitinə sahib olması inandırıcı deyil. İlkin Əmrahov hazırda həbsdədir və digər Toplum TV əməkdaşları kimi qaçaqmalçılıqda ittiham olunur. Artıq oğlum 8 aydır ki, həbsdədir. Heç nə səbəbini də bilmədən, nə üçün uşağım haqsız yerə niyə həbs olunub. 8 aydır gedib gəlirik yanına, hələ bir yəni istintak davam edir deyə ötüşdürürlər. Yanvar ayına qədər də uzadıldı yenə. İlkin məktəbi bildiyiniz qədər akademiyanı bitirdi, daha sonra magistra qəbul oldu və ailə vəziyyətimizi nəzərə alaraq çalışırdı ki, evə bir maddi kömək kimi də, yəni qardaşı da əskərlikdə travmalar nəticəsində psixoloji vəziyyəti pozulmuşdu. Həkimlərə aparırdıq, yəni dərmanların almaq üçün əziyyət çəkirdi. O da bir evin böyük oğlu kimi çalışırdı ki, köməkli eləsin, edirdi də. Hətta mən tutanmadan, çəkinmədən deyirəm ki, aldığı stipendiyasına belə qardaşına dərman alırdı. Özü yol postunu ayırıb, yerdə qalın evə verirdi. Həm mart ayının 6-sıydı, heç gözlənilmədən, yəni 5-6-7 nəfər qaramaskalılarla gətirdilər evə ilkini. Biz də evdə sobanın arxasından güyəm ki, ilkinə məxsus olan ilkin güyə başqa ad altında xarici ölkədən pul vəsaitləri gətirilmiş qanunsuz. O ittihamla həbs olunub, qaçaqmalçı ittihamı ilə. Halbuki heç ilkinin nə xarici pasportu yoxdur, ümumiyyətlə heç ölkədən kənara çıxmayıb, hətta deyə bilərəm ki, heç Azərbaycan rayonlarına belə getməyib. Yəni, onu vaxtı da olmayıb, nə də elə bir imkan olmayıb, arası getsin, gəlsin. 2700 avro evimizdən pul çıxartdılar və ilkinə dedilər ki, bu pullar sizə məxsusdur. Hə, onunla da götürdülər, apardılar. 2 gün ilkini axtardıq, heç kim məlumat vermirdi, 102 xidmətinə zəng vururduq, deyirlər ki, 48 saat əgər məlumat olmazsaz, o zaman deyə bilərik də yanardadıq. Nəhayət özümüz elə tapdıq, Xətai rayon baş polis idarəsində saxlanılırdı. 6-sı apardılar, 8-i də məhkəməyə çıxarıldı, qaçaqmalçı ittihamı ilə saxlanılırlar. Bu da vəsaitə və yaxud da elə bir işlə məşğul olsa edir, ən birinci növbədə deyirəm, belə əminliklə deyirəm ki, öz qardaşının müalicəsinə sərf edərdi. Bu həftənin 2-ci günü zəng vurdu. Hə, dedi ki, vaxt azdır, tez danışaq, nə var, nə yox. Hə. 10 dəqiqə danışdıq, normalda 15 dəqiqə danışırıq da yəni. O 2-ci zəngdə də 8 dəqiqə danışdıq. Bilmirəm niyə, hə, amma azaldılar. Sırf uşaq təlim keçdiyi yerdən və yaxud da necə başa salmışsa bir yerdə nəsə öyrənməkmi, nəsə intellektual səviyyəsini artırmaqla bu da mı cinayətdirmi? Amma o da inkar etdi ki, ölkədə siyasi məhbus yoxdur, amma hal-hazırda ölkədə 300-dən artıq siyasi məhbus var. Həm dini, həm belə ilkin kimi ictimai fəallar var, məhbuslar. Mən də çox istərdim ki, bu gələn ölkələrin nümayəndələrimi, böyüklərimi bir nəzər yetirsinlər, bir maraqlansınlar da ən azından. Arxam idi, necədir, təskinim idi. Hər bir şey, heç yəni mənim heç ağlıma girməzdi indi də, amma çox vaxt oturub özüm-özümə qınıyam ki, bəlkə uşağıma bu olanlar ağır gəldi. Bəlkə bizən uşaq ikən böyüdü. Mənim uşağım uşaqlığını, gənzliyini yaşamadı. Uşaq ikən oxudu, yəni ailəsi getdi, gəldi. Ancaq necə deyim ki, yaxşı oxuyum, yaxşı işləyim. Mən xəstəliyimlə bağlı bir gün yaxşı oluram, bir gün vəziyyətimlə əlaqəli, yəni özü gedirdi, həkimlərə də özü gedirdi, qardaşının içində özü çalışırdı. Komentlərdə oxudum, edilər, əgər 10 pul olsaydın, anasını dişlərin qoydurardı da. Yəni, anası müalicələtdirə, qardaşı müalicələtdirərdi. Mən də Allahın ədalətinə güvənirəm. Daha nə dövlətin hakimlərinə, nə də məmurlarına güvənmirəm.
bir tək Allahın ədalətinə güvənirəm.